her şey yaxşı olacaq. Üzüntülər dünəndə qalacaq. Günəş qiblədən doğacaq. Səadət bizə yar olacaq. Bugün her şey yaxşı olacaq. Belə dostlar, mən estafeti ARB TV-dən Anar Nəcəfliyə, ATV-dən Lalə Azərtaşa, Xəzər TV-dən Xanım Yadigarlıya, Real TV-dən isə Səbinə Ağayevaya ötürürəm. Dostlar, pozitivliyinizlə öz töhfənizi verin. Üstümüzdən keçdi küləy, üstümüzdən keçdi küləy, şən zarafat şirin kələk. Biz mehriban ailəyik, biz mehriban ailəyik, gəlin dostlar deyək gülək. Biz mehriban ailəyik, biz mehriban ailəyik, gəlin dostlar deyək gülək. Mən də beləliklə estafeti öz həmkarlarınıza ötürmək istəyirəm. ATV-dən Pərvin Əskərli və Nanə Ağamalıyeva, ARB24-dən Günel Mönsümova, Dövlət Məşğulluq xidmətindən deməli Əsmər Nəcməddin qızına və bu Dənizkənarı Bulvar İdarəsindən Günay Yılmar qızına. Sən müşriqin yanında qal, inan sənə qurban. Dostlar, mən də bu flashmoba qoşuldum və estafeti ötürürəm dostumuz Azərbaycanın əməkdar artisti Coşqun Rəhimova. Mübarək olsun, mübarək olsun, Novruz bayramınız mübarək olsun. Mübarək olsun, mübarək olsun, Novruz bayramınız mübarək olsun. Öpürəm sizi, mən də bu flashmoba qoşuldum və estafeti verirəm Rafael İskəndərova. Maral qaçar dağ üstə, bülbül uçar bağ üstə, niyə məndən küsursən, dağ çəkirsən dağ üstə. Getmə, getmə maralım, getmə qadan mən alım, getsən əgər gözümdən. Xalqımızı təbrik edirəm, məndən bu flashmoba qoşuluram və estafeti də verirəm İctimai Televiziyanın rəhbəri Balaş Qasımova. Bayramınız mübarək.